Aydın qardaşımızın ruhu şad. Rəhməllahu məni qərən surətir əlifatəxə. Allahu rəhsəlləm. Elhamdülillah ya rabbil alamin. Acaba zəhmətimizi şad olsun. Allah Teala bu mehribançılığı bizə çox görməsin. Allah bütün hal-hazırda burada bir 1500 nəfərdən çox adam var. Hələ gəlir axıntılar gəlir. Böyük sənətkarımız demişik, meyxana sənətinin böyük sütunlarından biri. Yəni, böyük itkidir bu meyxana sənəti üçün. Bütün meyxana deyənlərin başı sağ olsun. Azərbaycan xalqı böyük sənətkar itirdi, valla. Yəni, aydın kimi meyxana deyən bir də bu sənətə gəlməyəcək. Heyiflər olsun, yəni, çox heyiflər olsun ki, biz elə bir sənətkar itirdik. Siz də sağ olun ki, danıqları link alırsınız. Allah sizi var eləsin. Əzizlərinə də səbir diləyirik Allahdan. İnşallah ki, aydın unudulmayacaq, həmişə tarixdə qalacaq, yaddaşlarda qalacaq. Mehribançılıq budur, bax budur, məhəbbət budur. İmam Hüseyn arş edilər, əliyyə məhəbbətdir. Allahın ruhu şadır, valla o ruhu şaddır. Allah onun ruhu şaddır. Allah rəhmət deyim, əzizlərimiz də Allah rəhmət edir. Toya gedməsən olar, azə hücrə lazımdır. Allah rəhmət edəsin. Allah bizim əzizlərimizlə rəhmət edəsin. Son məhzirdir. Qabilxovunun aradan getməsinə, qəbrinin müranzar olmasına səlavat zikr edəcəm. Düz yoldan azıb nabələ mümanlara düşdür. Düz yoldan azıb nabələ mümanlara düşdür. Məcnunlar ürünü çevirir. Səhranı gəzən yerdə batarlıqlara batdım. Səhranı gəzən yerdə batarlıqlara batdım. Dəryanın can vaxtı qorxanlara düşdür. Onsuz da cəhənnəm odu etməz mənə təsir. Ondan da betər atəki hücanlara düşdür. Mən surətimin fikrinə daldıqca ay üzlüm, hər taza ayın əvvəli nöqsanlara düşdüm. İslamışə çox gəlmə, hədə qorxu yağış.
Ama ben görmüne bak, oraya nasıl gidiyor? Dur, harcadım oraya nasıl, samolet olmuş.